İqtisad Universitetində ingilis dili üzrə imtahanlar ilk dəfə olaraq British Council-ın beynəlxalq səviyyədə tanınan Aptis sistemi əsasında təşkil olunub. İmtahanı uğurla başa vuran tələbələr beynəlxalq sertifikat əldə edəcəklər. Aptis imtahanı biz qlobal səviyyədə 100 ölkədən çox istifadə eləyirik. Bildiyinizə görə British Council Azərbaycanda artıq 33 il ərzində fəaliyyət göstərir və fərqli dövlət universitetlərinə birgə biz bu işi həyata keçiririk. Həm qiymətləndirmə, həm ingilis dilinin tədrisi. İmtahana girməmişdən qabaq həyəcanlı idim ki, yazamaram, birdən çaşaram, speaking, yəni danışıq vaxtı çaşıb edərəm. Amma nə vaxt ki danışıq sualları açıldı, mən gördüm ki, bu həyəcan yersiz imiş, suallara diqqətlə baxmaq lazım imiş. Ondan sonra orada bizə təlimatları verdilər, təlimatların hamısına riayət edəndən sonra imtahan prosesi yaxşı keçdi. Dinləmə və danışıq bacarıqlarımızı yoxladılar və digər hissə üçün gözləmədəyik. Bu bizə müsbət təsir edə bilər. Bizim işimiz, gələcək həyatımız üçün, iş mühiti üçün və s. Və həmçinin də bizim şəxsi işimizdə dil biliyimizin təsdiqlənməsi üçün bir rol oynayır Aptis imtahanı.